Danimarka Ukraynalı pilotların F-16 qırıcılarında vəd etdiyi təlimlərə başlayır. Bir neçə aydan sonra ölkədə pilotlar hazırlanacaq. Bu barədə Ukrayna Ali Radasının sədri Ruslan Stefançuk bildirib. Onun sözlərinə görə Danimarkaya səfəri zamanı Ukraynaya hərbi və maliyyə dəstəyi ilə bağlı danışıqlar aparıb. Danışıqlar zamanı açıqlanan ən mühüm şey odur ki, Danimarka artıq F-16-dan istifadə etmək üçün Ukraynalı pilotları hazırlaşdırmağa başlayır.